Nəsimi rayonunda icra hakimiyyətinin, Azərqaz Tesisat Birliyinin və Fövqəladə Hallar Nazirliyinin məsul nümayəndələrindən ibarət yaradılan xüsusi qruplar ictimai yaşayış obyektlərində monitorinqlərə başlayıb. Monitorinqlərin məqsədi bu obyektlərdə real vəziyyətin yerində öyrənilməsi, gələcəkdə baş verə biləcəyi hadisələrin qarşısının alınması və burada çalışan işçilərin maarifləndirilməsidir. Mütəxəssislər obyektlərin mətbəx və digər sahələrinə baxış keçirib, qaz balonları, elektrik təsərrüfatının havalandırma və digər sistemlərin vəziyyəti araşdırılıb. Zirzəmi və yaşayış binasının birinci mərtəbəsində yerləşən bəzi obyektlərdə qaz balonlarından istifadə edilməsi, həmçinin bura rezin və digər materiallardan hazırlanan şlanqlar vasitəsilə çəkilən qaz xətləri aşkarlanıb və bu nöqsanlar obyekt rəhbərliyinin nəzərinə çatdırılıb. Azərbaycan Respublikasının vitse prezidenti Mehriban xanım Əliyevanın tapşırığına əsasən Nazirlər Kabinetində iclas keçirilmişdir. Həmin iclasla əlaqədar rayon ərazisində monitorinqlər aparılır. Bugün 50-yə yaxın obyektə baxış keçirildi. Bəzilərində qanunsuz quraşdırılmış qaz xətləri aşkar olundu və tərəfimizdən dərhal qaz təsisatı dayandırıldı.